Qohumunu yük maşınında gizlədərək işğaldan azad edilmiş ərazilərə aparmaq istəyən şəxs saxlanılıb. Zəngilan sakini Vüsal Cəfərovun idarə etdiyi nəqliyyat vasitəsi komendant postunda saxlanılarkən avtomobilin yük yerinə baxış keçirdi. Bu zaman qohumu Rauf Cəfərovu orada gizlədərək qeyri-qanuni şəkildə işğaldan azad edilmiş ərazilərə keçirməyə çalışdığı müəyyən edilib. Hər iki şəxs saxlanılıb Cəbrayıl polis şöbəsinə gətirilib. Onlar barəsində protokollar tərtib olunaraq rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə sürücü Vüsal Cəfərov 15, qohumu Rauf Cəfərov isə 10 sutka müddətinə inzibati qaydada həbs edilib.